Salam, əziz Sabina Akademinin tələbələri və bizi izləyənlər. 2015-ci ildən təşkil etdiyimiz İngiltərə yay düşərgəsinə qeydiyyatına start verdik. Əgər siz də övladınızın İngiltərənin top onluğunda yerləşən Queen Mary Universitetində yay tətilini həm təhsil alaraq, həm əylənərək, həm də gəzərək keçirməsini istəyirsinizsə, o zaman düşünmədən Sabina Akademiyaya müraciət edin. Tələbələr 14 gün Queen Mary Universitetinin yataqxanasında qalacaqlar. Günün birinci yarısında isə tələbələr ingilis dilində dərslərdə iştirak edəcəklər. Dərslər xarici müəllimələr tərəfindən keçirilir və 2 həftə ərzində tələbələr 40 saatlıq ingilis dili dərslərində iştirak edəcəklər. Günün ikinci yarısına gəldikdə isə tələbələr Londonun gəzməli görməli yerlərini məhz professional qrup rəhbəri ilə, mənimlə kəşf edəcəklər. Həftə sonları full day trip, yəni İngiltərənin digər gəzməli və görməli yerlərini kəşf edəcəklər. Bu şəhərlər Cambridge, Oxford və Brighton olacaq. Sonda tələbələr beynəlxalq sertifikatla təltif olunacaqlar. Əgər siz də övladınızın məhz mənimlə İngiltərəni qarış və qarış kəşf etməsini istəyirsinizsə, o zaman düşünmədən aşağıdakı nömrə ilə əlaqə saxlayın. Sabina Akademi.